İndi isə istərdim sizlərlə belə bir tablo halında şəxsi vəziklərimizə baxaq və göz yaddaşımıza yazılsın. Singular tək deməkdir, plural cəm deməkdir. Bizdə Azərbaycan dilində də bu əvəzliklərin qaydasını keçəndə belə bir cədvəl olur. Yuxarıda yazırlar tək, cəm və kənarda da birinci şəxs, ikinci şəxs, üçüncü şəxs. Burada da eyni şeyi elədi. Bu hissədə olacaq təklər, bu hissədə olacaq cəmlər. Və birinci şəxs, ikinci şəxs, üçüncü şəxs. I, mən deməkdir. We, biz. Yəni, birinci şəxsin təki, birinci şəxsin cəmi. You, keçən dəfə sizə dediyim kimi, əslində həmişə cəmdədir, həmişə siz ilə xitab olunur insanlara, ingilis mentalitetində. Sən sadəcə dua edəndə tanrıya deyilir onlarda, o da you deyil, though-dur. Though, belə deyilir, though. Üçüncü şəxs tətəkləri he, she, it, o, cəmi və onlar. İngilis dilini sıfırdan başlayan insanlar olduğu üçün kursumuzda istədim bunu da ayrıca verin. Qısa olaraq diqqətiniz üçün təşəkkürlər.